Sumqayıt Dövlət Dram Teatrında Sumqayıt Doğma Evimizdir. Onu daha da gözəl, müasir şəhərə çevirmək hər birimizin borcudur mövzusunda Sumqayıt Şəhər Ağsaqqallar Şurasının şəhər ictimaiyyəti ilə birgə görüşü keçirilib. Yığıncaqda Şəhər Ağsaqqallar Şurasının sədri Müzəffər Gülümov çıxış edərək, Şəhər Ağsaqqallar Şurası adından Novruz bayramı münasibəti ilə hər kəsi təbrik etdi. Vurğulandı ki, 15 ildir ümummilli liderimizin kursunu Prezident İlham Əliyev uğurla davam etdirir. Azərbaycan qüdrətli, yüksək nüfuza malik olan ölkəyə çevrilib. Ölkəmizdə sosial sabit və əminamanlıq hökm sürür. Respublikamızın regionlarında iri miqyaslı tikinti, abadlıq işləri aparılır. Xalqın güzəranı durmadan yaxşılaşır. Bugün torpaqlarımızın azad olunması üçün qüdrətli dövlətimiz, müasir silahlarla təchiz olunmuş ordumuz və cəsarətli, vətənpərvər əskər və zabitlərimiz var. Bunu artıq aprel döyüşləri də əyanı sübut etdi. Prezident İlham Əliyevin diqqət və qayğısı nəticəsində Sumqayıt Cənubi Qafqazın ikinci sənaye mərkəzinə çevrilib. Son 2 ildə şəhərin siması gözəlləşib, insanların yaşamağı, oxumağı və istirahəti üçün hər cür şərait yaradılıb, geniş küçələr salınıb, park və xiyabanlar yaradılıb, 10 minlərlə ağac və gül kolu əkilib, bir-birindən gözəl fəvvarələr düzəldilib, heykəl və abidələr qoyulub, məktəb və uşaq bağçaları təmir edilib, şəhərdə yeni bir möcüzə, Sumqayıt Bulvarı inşa olunub, Ulu Öndərin adına əzəmətli Heydər Əliyev Mərkəzi, Bayraq Muzeyi, Yeni Azərbaycan Partiyası Sumqayıt Şəhər Təşkilatının binası və sənaye obyektləri istifadəyə verilib. Şəhərdə aparılan quruculuq işləri ilə yanaşı, mədəni həyatda da böyük bir canlanma var. Novruz bayramı, Sumqayıt günləri, Gənclər günü, yazıcı və şairlərlə görüşlər, kitab bayramları, idman yarışları, konsertlər, teatr tamaşaları. Bütün bunlar Sumqayıtların mənəvi cəhətdən zənginləşməsinə, intellektlərinin yüksəlməsinə dəlalət edir. Şəhər günü gündən inkişaf edir. Sumqayıtlar əzimlə çalışır, vətənə, millətə, doğma şəhərə yeni-yeni töhfələr verir. Bu işlərdən Sumqayıt Ağsaqqallar Şurası da kənarda qalmayıb. Yaşayış massivlərində, qəsəbələrdə, ümumtəhsil məktəblərində, kollec və peşə liseylərində görüşlər və yığıncaqlar keçirilib. Təkcə son 2 il ərzində müvafiq qurumlarla birgə 50-yə yaxın görüş, konferans, dəyirmi masa və yığıncaqlar təşkil edilib. Digər çıxış edənlər də bu kimi tədbirlərin əhəmiyyətindən geniş söhbət açdılar. Şəmistan Fikrətli, Mahir Ağazadə, Dünya TV.